Yaponiyada Nintendo və PlayStation cihazları ilə video oyunların insanların rifahını necə təsir etdiyinə dair təbii təcrübə keçirilib. Aparılan böyük araşdırmaya görə video oyunlar psixi sağlamlığımız üçün yaxşı ola bilər. Tədqiqatçılar ümumilikdə 98 min insan, o cümlədən lotariyada iştirak edən təxminən 8200 nəfər arasında sorğu keçirib. Sorğu nəticəsində məlum olub ki, video oyunları almaq insanların psixoloji gərginliyini azaldır və onların həyatdan məmnunluğunu artırır. Xüsusilə COVID-19 pandemiyası zamanı ilk aylarda insanların daha zəif psixi sağlamlıqları olduğu üçün, sosiallaşa və hobbi ilə məşğul ola bilmədikləri üçün bu onlara kömək edirdi. Tədqiqatçılar bunu sübut kimi təqdim edib. PlayStation cihazları oğlan və kişilərdən əlavə qızlara və qadınlara da təsir etdiyi aşkar edilib. Mütəxəssislərin fikrincə bu araşdırma kompüter oyunlarına baxış tərzini dəyişəcək.